Zaqatala rayon polis şöbəsinə rayon ərazisində yerləşən iki fərdi yaşayış evində karantin qaydalarını pozularaq gizli nişan mərasimlərinin keçirilməsi barədə məlumat daxil olub. Həmin məlumat əsasında polis əməkdaşları şəhər sakini Firəngiz Məmmədovaya və rayonun Danaçı kənd sakini Rauf Əliyevə məxsus evlərə gəliblər. Həmin ünvanların hər birində 20-dən artıq şəxsin bir yerdə toplaşaraq karantin qaydalarını pozduqları aşkar edilib. Ev sahibləri və məclisi təşkil edənlər polis şöbəsinə dəvət edilib. Onlara ölkədə elan edilən karantin rejiminin tələffüq qaydaları izah olunub. Həmin şəxslər barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək hər biri 200 manat məbləğində cərimələnib. Şəmsistan Fikrətli Rəhman Həkimzadə Dünya TV